O demək deyil ki, pis yuxu pis hesab oluna bilər. Yox, bir çox dəhşətli yuxular əksinə yazıla bilir. Və doğrudan da elə yuxular var ki, onlar çox mülayim şəklində birisi görsənir. O mülayimlik, o mülayimliyin arxasında əslində böyük bir hadisələr gizlənə bilər. Belə bir məsələn məsləhət var ki, əgər pis yuxu kimsə görürsə, sadəcə olaraq burada bir bağlama mövcuddur. Yerindən durmamış, sağ ayaq yerə dəyməmiş, deyirsən gecə harda yuxu orada. Yaxşı yuxu həyatı keçsin, pis yuxu parçalanıb məndən getsin. Belə bir sözlər işlətmək olur.